Azərbaycan ərazisində terror təxribatı və digər əməllər törətməyə də təqsirləndirilən erməni silahlı dəstələrinin 14 üzvünün cinayət işi üzrə məhkəməsi davam edir. Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən prosesdə ittiham haqqının elan ediləcəyi gözlənilir. Aparılan istintaqla məlum olub ki, Ermənistan vətəndaşlarından ibarət bir qrup şəxs qanunsuz şəkildə odlu silah, onun komplekt hissələrini, döyüş sursatı, partlayıcı maddələr və qurğular əldə edərək qanunvericilikdə nəzərdə tutulmayan silahlı birləşmələr yaradıb. Həmin birləşmələrin üzvləri 26-27 noyabr 2020-ci il tarixində Azərbaycanın dövlət sərhədini qanunsuz olaraq mütəşəkkil dəstə halında keçərək ayrı-ayrı şəxslərə silahlı baskınlar edib, partlayış, yanğın və digər terror əməlləri törədiblər.